worries. Demeli guys, how about you? Thank you. Thank you. Demeli guys, harda kaldı? Oradan devam edeceğim. Demeli, ben rulu 5'i başa saldırdım. Səfərim, siz ses getirdim. Oops, sorry. Demeli, bir tane gözlüğün tez bunu yaradım. Okay. Görebilirsiniz ekranımı? I hope yes. Yes. Okay. Deməli guys, hansı qaydada qaldıq? Mən sizə dedim ki, kökündən dəyişən, kökündən dəyişən və onların yiyəlik halları necə düzəlir? Apostrof s-lə. Bu bizim qayda altımızdır. Rule 6. Deməli, mən yaxud kimsə food demişdi. Food. Bunlar men də olur. Bu da fit olur. Bu sözlərə artıq girmirəm, çünki bunları keçmişik. Bunların yəliyi necə olur? Apostrof və bir S. Aydındır, guys? Heç kim yazmasın, ha? Men cəmdi, men cəmdi və canlıdır. Mendən sonra apostrof qoyum. Yanlışdır. Yaxud mens yazım, apostrof qoyum. Tamam mı? Mütləq surətdə olmaz belə bir şey eləmək. Sonra gəlir bizdə nə? Rule 7. Rule 7. Bunu ayırmışam. Cümlələrdə olan yəli haldır. Deməli, qayıs, bunu mən necə izah edəcəm? Deməli, 3 nəfəri. Belə sayaq, 2 nəfəri. İnsanlardan, burada şəxslərdən deyəcəm ad. Misal üçün, mənəm bir də deyək ki, Gənirədir. 2 nəfəri. Deməli, qayıs, mən deyirəm ki, baxın, belə bir şey yazım, qoyun, 3 dənə yazım. Gəlin adları, biz öz adımızdan qoymayaq, mən öz bildiyim adlardan deyim. Məsələn, Brown yazmışdım, da bayaq, düzdür mü? Brown. Bir də məsələn, yazım, Theodore. Bu, konkret olaraq cümlələrdə olan yəli hallar üçündür. Brown yazıram, Theodore yazıram, bunların qabana da bir end. Baxın, bir dənə bura S atıram, sonra yazıram ki, home is large. Daha sonra ne inirəm? Daha sonra yazıram, fərqi yox da, prosto adları bərdiş almışam Brown'a tükədir ona görə. Daha sonra yazıram Brown and yenə. Bu dəfə, guys, hər ikisini hesabım. Apostrofes. Yazıram homes. Homes oldu, guys. Homes. Large. Bəli. Və bir dənə də, bir dənə də. Onu buna qatmayayım, gəlin. Onu buna qatsam, yaxşı olmayacaq. Deməli, guys, yazmışam ki, Brown and Theodore's home is large. Nə başa düşdünüz bu cümlədən qısa konkret? Large genişdir, home evdir, tamam. Brown və Theodore'un evi böyükdür. Bu nə anlama gəldi? Yəni, burada nə başa düşdünüz? İkisi də eyni evdə yaşayır. Əla. İndi. Bunu embodedə düzdüm mü? Bəli. Əla. İndi başqa bir şəxs desin. İndi ikinci cümləmdə deyirəm ki, Brown's and Theodore's homes are large. Bunu kimlə başa düşdü? Başqa bir nəfər deyə bilər nəsə? Bunu nə başa düşdünüz? Burada biz daxil uşaqlar qoyduq. Mənim səsim gəlir, Nadir. Bəli, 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 tərəfəm, bəli. Aha, deməli, bir balaca mən əvvələ keçmək istəyirdim. Brown və Theodore's home is large. Bu deməkdir, yəni ev bu iki şəxsin hər ikisinə aiddir. Ona görə birinci ismə yox, ikinci ismə yəlik halı artırırıq, yəni apostrof s. Amma ikinci cümlədə isə, yəni hərəsinin şəxsi evidir. Yəni mənim də ona görə də evləri olur, yəni bəli, ona görə də evlər olur. Deməli, bu bəli, yəni iki nəfərin, bəli, yəni iki nəfərin hərəsinin şəxsi evi, bəli, ona görə. Ona görə də homumuz cəm olur. Yəni, bəli, yəni hərənin öz şəxsi evidir artıq. Hərəsinin bir şəxsi evi var və hər ikisini mən evindən bəhs eləmək istəyirəm. Tutaq ki, demək istəyirəm ki, qayıs, Nadirində telefonu var, misal üçün, Təranə xanımın da telefonu var.
Nadirin telefonu da cücülüdür. Təranə xanımın da telefonu cücülüdür. Mən artıq bilirsiniz necə eləyəcəm. Onların ayrı-ayrı olduğuna görə Nadirs and Təranəs phones. Çünki niyə? Nadirin və Təranənin telefonu bir deyil. Onların ikisinin bir telefonu yoxdur, ayrı-ayrıdır. Onların ayrı-ayrı telefonları artistri, nə bilim, nə yazsa yazə bilərsən, cücülü, yaddaşlı falan filan. Yəni, bab elə. Burada anlam nə oldu? Bunlar ikisi bir evdə qalır. Bir evdən istifadə edir. Bunların isə şəxsi evləri var. Ona görə bunlar hərəsi öz ayrı-ayrılıqda apostrof S-lərini alırlar. Yəni, yəliklərini alırlar. Və homeslarının da cəm olma səbəbləri ayrı-ayrı evlərə malik olmalarıdır. Bu belə. İndi isə, guys, belə bir şey deyim. Deməli, bir, daha doğrusu, iki sözümüz var ki, bu sözlər gələrsə, hər ikisinin apostrof S artırılmalıdır. Must bu qayda. Hansı sözlərdir? Biri hair-dır. Daha o biri isə beard. Niyə? Hair nədir, guys? Saçdır da, düzdür mü? Beard yes. Nədir? Bunu məncə bilərdə saqqaldır da budan. Saqqaldır. Aha. İndi bir şey deyim. Deməli, indi Brown doğulandı, Theodore doğulandı. Bunların hər ikisinin saç və saqqalı olmaları normaldır, düzdür mü? Mən necə yaza bilərəm ki, Brown və məsələn, belə bir şey atıram. Burada oğlanlardan kim var? Baxım, bir dənə zəhmət gözləyim. Məsələn, Elvin deyirəm, bir də özümü deyim də, tutaq ki. Mən necə deyə bilərəm ki, Nadir, düzdür, and Elvin, apostrof S, aha. Sonra da yazım, hair. Yaxud, bird. Bunu necə deyə bilərəm? Mənası səslənmir sizdə, qayıs. Baxın, deyirəm ki, Nadir və Elvin, sonra apostrof S. O demək ki, Nadir və Elvinin İkisinin bir dənə saqqalı var. İkisinin bir dənə saçı var. Mümkünatı olan bir şeydir. Saç və saqqal sözlərindən mütləq surətdə bu söz yanlışdır. Nadir və Elvində mütləq surətdə apostrof S ikisinə də artırılmalıdır. Bu dimin imtihanında daha çox görünür. Yəni bu birdlə hair sözləri onlarda daha çox görünür. Ona görə də sizə dedim. Və 4-cü, 5-ci deyə bir qayda yaratmışam. Bunlar nə qaydasıdır? Birinə parentes yazmışam, guys. İndi gəlin o parentesləri də izah edim. Hair and bird aydındır, saç saqqal sözləri. Yes. Yes. Okay. Okay. İndi isə 4-cü qaydanı yaradıram. Bunun özünün belə deyək. Bu 7-ci qaydanın elə bilin ki, bu biridir, bu ikisidir, bu üçüdür. Bundan sonra 4-cü, 5-ci gəl. Yəni onları yaradım, onlar görək nədir. Deməli, bunu mən silə-silə deyim. Deməli, misal üçün deyirəm, Brown dedim də, düzdür mü qayıs? Deyirəm ki, Brown and Theodore, hər ikisində apostrof atıram. Baxın, Brown deyirəm, Theodore deyirəm, and atıram ortaya, hər ikisində apostrof S qoyuram. İndi sizə sual soracaqdan və parents deyirəm. Parents. Dog. Aha. İndi. Belə bir şey deyirəm. Deməli, dedim ki, guys, bu söz ki var, parent sözü ki var. Bunda mən qısa konkret bir 4-cü qayda deyəcəm. Bu, əslində, lazımlı bir qaydadır. Məncə, başa düşəndən sonra artıq aydın olacaq nə mənaya gəlir bu. Bunun mənası nə deməkdir qısa konkret? Brown and Theodore's parents are doctors. Brown və Theodore'un valideynləri həkimdirlər. Yəni, Brown'un ayrı bir valideynləri var, Theodore'un ayrı bir valideynləri var. Bunlar arasında yəni, münasibət yoxdur bunun. Ayrı-ayrı insanlar arasından danışıram. Yəni, getdim bir xəstəxanaya, orada gördüm ki, həkim var və o həkimin uşağı var. Bu, bir həkimin də uşağı var və indi onların adını qoyub cümlə düzəm. Brown ayrıdır, Theodore ayrıdır. Və deyirəm ki, Brown'un və Theodore'un valideynləri doktordur. Düzdür mü? Və indi sizə bir qayda deyirəm, qayda. Bunun bir, belə deyək, baxın, buradan belə bir işarət atıram. Deməli, parent sözün görərsinizsə, bu söz gələrsə, həm axırıncı sözə, həm də əvvəlinci, yəni həm birincinə, həm ikincinə apostrof S yazılır mütləq surətdə. Və soruşa bilərsiniz ki, niyə, yaxşı niyə yazılır? Yəni, baxın, mütləq surətdə dediyim belə bir şey də var, ha.
Baxın, bu da var. Baxın, guys. Brown and Theodore's parents yazdım, gördünüz? Are doctors. Yəni, gördünüz, bu da var, bu da var. Yəni, ümumiyyətlə, parents sözü ki, var. Bu ki, ümumiyyətlə, bu qaydadır, yəni, rule-dur. Mən özümə demirəm bunu. Ümumiyyətlə, bir parent sözün ki, gördünüz. Brown'dan və Theodore'dan sonra parent sözü ki, gəldi. Onu bu şəkildə də yazmalıdır, düzdür. Bu şəkildə də yazmalıdır, düzdür. Mütləq surətdə parent cəmdə olacaq. Mütləq surətdə. Və apostrof s-i hər ikisində yazsaz, daha akademik şəkildə yazmış sayılırsınız. Və ikinci bir qayda dediyim ki, yəni biri var ki, qayda Brown və Theodore deyib parent deyirsiniz. Bu bir növ elə bilin ki, qarşınızdakı insanın qramatikadan anlayışı əgər zəifdirsə, bu mütləq surətdə sizə bunu səhv kimi çıxardacaq. Deyəcək ki, yəni Brown'dan sonra apostrof s qoy, sonra parent s yaz. Siz gedib ona qayda izah eləməkdənsə, ən yaxşısı Browns and Theodore's parents yazıb, belə deyək, işinizi daha sağlam ala bilərsiniz. Aydındır bu da. Guys, bu da parentsin bir qaydasıdır. Aydındır hər kəsə? Yes. Yes. Əla, əla. Daha sonra guys, gəlir bizdə 8-ci rol. Buna bir dənə də elə bilir hətta. İndi bunu sildirəm. Bu hansı qaydadır? Bunları nabat əlavə eləyəcək, narahat olmuyor. Yəni, 4 dokumentdə bunları görəcəksiniz. Hər hansıda bir sual çıxarsa, nə bilim, test işləyəndə qabağınıza falan çıxarsa, bu, mütləq surətdə TQDK imtahanlarında, testlərində bunları görəcəksiniz. Yəni, bunu mən özüm hazırlamışam, oradan bilirəm. Filosofiya yəni, kitablarda qeyd olunur, yeni kitablarda da xüsusilə. Bizdə gəlir 8-ci qayda. Mürəkkəb isimlərin yiyəli halı. Mürəkkəb isimlərin yiyəli hallarında 3 sözümüz var ki, bunlarda qısa konkret olaraq həmişə yiyəli halı elə bilin ki, necə olur? Baxın, deməli bu 3 sözə əsas yazınım. Böyük ihtimal ki, biləcəksiniz hansı sözlərdir. Biri, 3 dediyim, yəni bunlar zaten fazilənin mazilənin əvəz edəmək olar. Father in law. Bu nə sözdür? Qaysı yazdırmışdım bunları. Qaynata, qaynana, mother in law da qaynana idi. Əla. Editor. In chief. Bəli. Və bir dənə də passerby. Sorry, baby. Böyük ihtimal passerby-ı bilməyəcəksiniz. Bəlkə də bilirsiniz çox. Passerby-ı bilən var. Nə demək passerby? Passerby. Pass keçməkdir. Baydakı oralardan falan filan kimi anlamışına gəlir. Yoldan ötən deməkdir. Deməli, guys, father in law qaynata deməkdir. Burada father-ın mazə ilə də əvəz eləyə bilərsiniz, brother ilə də əvəz eləyə bilərsiniz. Yəni, sözlər dəyişəcək də, nə bilim, kürəkənə falan qədər gəyib çıxır. Editor in chief, o nə deməkdir, guys? Bilirsiniz? Redaktor deməkdir, redaktor. Passerby da yoldan ötən deməkdir, yoldan ötən. İndi mən bunları yazmayacağım, nabat onları qeyd edəcək. Aha. İndi buna mən bir, deməli, bunu yazdımsa, deməli, bunun bir qaydası da. Qaydası nədir, guys? Bu sözlər ki var, bu 3 dənə ki söz var, bunların əgər bunların siz, yəli halını düzəltmək istəyirsinizsə, yəli halını. Yalnız bu 3 söz üçün daha, bunlarda elə bilin ki, cəmlə yəli fərqləndir. Necə fərqləndir? Deməli, mən deyirəm ki, qaynatanın, sonra deyəcəm, qaynataların, elə qaynatanın bir də qaynataların deyim də, qaynatalar sözünün da məlum olacaq. Deməli, bir qaynatanın məndən tələb olunur demək, bir də qaynataların. Elə bilin ki, bu hissəni bir dənə belə haşiyə alıram, buranı hələ ki, elə bilin ki, saxlayıram çərçivə içərisində. Və bunu, deyirəm ki, bunu deyin ki, qaynatanın olsun. Qaynatanın necə deyərik, qays? Baxın, belə olurum. Yəni, kimsə bilirsə desin, bilmirsə, yəni, problem deyil. Zatən öyrənirik. Baxın, qaynatanın sözü belə deyilir. Father in laws. Sonuncuya artırılır. Bəli. Bəli. Deyirəm ki, qaynataların, onda necə olacaq? Fathers da cəmlənəcək, fathers cəmlənəcək in laws. Apostrofes. Fathers in
love. Vay. Burada bildizi hara düştü apostrof. Gözün yazın. Aha. Baxın qayş. Bu qaynatanındır. Bax bu sözü var. Qaynatanındır. Father in law, mother in law, brother in law. Orada just doesn't matter. Yəni nə istəyirsiz qoya bilərsiz. Father sizin belə deyə də öhdənizdədir. Biri qaynatasından bezib götürür olmaz. Mən də nəsə də yəni kimə nə xoşdursa ora qoy. Əsas burada olan isə law səs. Amma indi desələr ki, qaynataların necə olacaq? O şey fathers in law. Okay guys. Bu sadəcə bunlar üçündür. Yəni editor in chief-də də eyni şeydir, passer by-da da eyni şeydir. İndi bir dənə bəs soruşasınız ki, tamam, bu mürəkkəb sözlərdə bu exception idi. Exception nədir guys? İstisna. İstisna. İstisna qaydanı pozmur, qaydadan kənara çıxır. Məlum məsələ. İndi isə mən bunun əsl qaydasını deyirəm. Niyə birinci istisna dedim? Çünki bunu gedib haradasa görüb eləsəz falan beyninizə takılmasın. Bunu ilk başda dedim. Yəni bunlar əzbərlənməlidir. Father in law, editor in chief, passer by. Əsas passer by çox görükmü ciddi anlamda. Əsas görüşən father in law-un dəyişilmiş versiyonlarıdır. Mother-lə, brother-lə falan filan. Editor in chief də görükür, o da çox görükür. Ha, bir dəqiqə qayıs, mən shift sözünü düzəltdim. Burada evimiz də var. Amma bütün mürəkkəb sözlərdir ki, məsələn, guys, mürəkkəb söz deyirəm sizə. Baby sitter. Bu nədir, guys? Dayı. Dayı. Əla, dayı. İndi mən bunu fərqli-fərqli rənglərinə yazacağım ki, tutasız. Deməli, baby sitter dayədir. Dayələri necə deyərik, guys? Baxın, burada baby sözü eyni qalacaq. Baxın, bu babylər hamısı üçün eyni. Ən birinci fərq buradan başlayır. Ən birinci fərq buradan başlayır. Ki, yəni, baby sözünü yazamıyorum. Aha. Baxın, niyə buradan başlayır, onu izah edeyim. Yəni, burada father-a, editor-a falan dəyirsiniz, burada baby-ə dəyirsiniz. Bu baby-dən sonra xətt qoyuldu. Məndən tələb olunur dayələr yaz. Dayələr necə yazar? Üç yerə böyürəm. Dayələri, baxın. Nə oldu bu? Dayələr. Baby sisters oldu dayələr. Bəs yaxşı dayənin, mənə indi təki lazımdır bunu. Təkdə necə olurdu? Təkdə qayıs necə olur? Sitter apostrofes. Əla, apostrofes. Bəs mən deyirəm dayələrin? Sitters apostrof. Ay Allah. Yəni, qayıs, burada qayda pozulmadı. Heç bir qayda pozuntusu yoxdur. Hər bir şey olduğu kimidir. Sitters adidir, cəmləndi. Heç bir qayda pozulmadı. Sitterin olmalıdır da, düzdür. Dayələrin olmalıdır, apostrofesdir. Təkdədir, apostrofesdir. Sitters olanda artıq dayələr oldu. Dayələr oldu, artıq cəmləndi. Dayələrin apostrofunu qoydu. Aydındır, qayıs, bu isə. Yəni, mürəkkəb olan sözlərdə cəm və yiyəli sonuncu söz artırılır. Qısa konkretini bunu birləşdirirəm. Deməli, mürəkkəb sözlərdə əgər yiyəli və cəmdən yiyəli bir anda işlətmək istəsə, sonuncu söz nə? Exceptionımız var. Onlar hansılardır? Father in law, editor in chief, passer by. Bunlardan başqa hamısında sonuncu sözdə apostrof s artırılır qısa gəlir. Cəmlənməsi də ki məlum. Aydındır qayıs burada. Yes. Yeah. Onda oldu perfect. İndi gəlir bizdə 6-cı. Bu bizdə neçənci rol idi? Deməli 8-9-cu gəlir. 9-cu rol gəlir. 9-cu rolu səslə gəlin izah eləyə, sonra yazım. Nabat yaza bildiniz, sildim bunu. İnşallah yazmışdınız. Çata da bu haberlərim. Okay, perfect. Deməli, indi bizdə nə gəlir, guys? Deməli, keçən dəfə sizlərə bu 10-cu qaydanı deyim. Keçən dəfə sizlərə belə bir şey demişdim. A artikli, an artikli, sonra this, that, another, one. Bu nə olur? Rule 9. Aha, sizə bunları demişdim, yadınızdadır. Bunlar nəyi bildirirdi? Kimsə bir dənə mənə remind eləsin. Təkliyi, yəni bir. Bəli, bəli, təkliyi bildirmək bəs edir. Oy, sorry. And one. Düzü mü? Bunlardan sonra, bunlardan sonra üzərinə isim gəlir, düzdür.
İsimin nəyini bildirirdi? Bu təkliyini bildirirdi. Məlum məsələdir. Bundan sonra sizcə yəli hal necə olacaq? Bax, yəli soruşur məndən. Burada boşluq qoy və yəli soruşur. Apostrof s. Aha, heç bir dərinliyi düşünməyin. Nə olacaq, guys? İki səfər etməz. Apostrof s deyir. Başqa? Hello. Apostrof. Apostrof kim dedi onu? Gənirəmi? Hello. Nəzir, sən nə düşünürsən? Yaxud digərləri? Apostrof. Bəli, apostrof. Yəni, burada çox düşünməyə dəymir. Çünki qayısı niyə dəymir? Yəni, yadınızda da mən nə demişdim? Kət demişdim də, right? Bu, sadəcə bunu beyninizdə yaradın. Yəni, bir anlayış yaradın. Düşündüyünüz bu olsun. Təkdim ismim, bəli. Buna deməli, apostrof et artıracaq. Kət. That's all. Ha, bu da elədir. Buna bir dənə isim, şey artıracaq. People sözü demişdi də, düzdür mü? These people. These people. Nə olacaq? Apostrof. Bəli. Təbii ki, apostrof. İndi 10-cu rol. 10-cu rol deməyək. Gəlin, bu elə 9-un içində qalsın. 9-un içində mən yeni bir dənə də qayda yaradıram. O hansı qayda olsun? Bu dəfə deyirəm ki, guys. Bunu da silirəm. Bu dəfə nə deyirəm? Olur məndə sözlər bunlar. This. Zuz. Many. Few. Aha. Bunlardan sonra gələn isim mütləq surətdə nə olacaq? Cəmdə olacaq da. Apostrof olacaq sadəcə. Bəli, yəliyimiz düzələcək. Apostrof. Buna bir dənə example atım. Few days. Okay. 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 Perfect. İndi guys, gəlin belə bir example atım. Bu diqqət hissəsi deyəcəm bura. Diqqət nədir ingilis dilində guys? Bəlkə bilərsiniz. Diqqət sözü nədir ingilis dilində? Diqqət, təhlükə, nə bilim. Artıq buna not yox, urgent deyəcəm. Urgent. Necə dedilər? Necə? Eşitmə nə demək? Mən bilməm, necə deyirlər? Diqqətə. Urgent. Əsas diqqətlə bu söz deyil. O, be careful falandır. Yəni, diqqətli ol ki, urgent. Ən əslində təcili, mən bilim, yəni, bura artıq baxmaq üçündür. Da, bu, burada bir, elə bilin ki, necə deyim, diqqətli, znaqlar olur, bu yollarda falan. Göz belə şey eləmək üçün bir, fərqli bir rəng qoyurlar ya da nəsə qoyurlar ki, insan ona baxsın həmən. Reklamlarda da falan olur. Həminki kimidir, yəni, əgər not götürürsünüzsə, bir urgent yazın, onun bir dənə haşiyə alın, özünüz görəsiniz ki, gözünüz ora ilişir. Yəni, o anlamdan. Urgent əslində təcili mənasında, belə deyil. Diqqət elə, bax ora kimisidir. Nəysə, urgent yazın və belə bir şey yazın altına. Zuz və altına yazın Zuz. Aha, indi mən iki dənə isim yazacağım. Keçən dəfə də bu hissiyə toxunmuşdum. Hatırlayırsa. Aha. İndi bir belə yazıram. Bir də belə yazıram. Kimsə mənə bir burada şey eləyə bilər. Bu bunun diqqət hissəsidir. Burada çaşmayın. Yəni bu belə də olmalıdır. Deməli birinci yazdığım ki yer var. Bu hissə ki var. Səhvdir. Qays, bu şəxs mənasındadır. Kəsən dəfə sizə izah eləmişdim, yadınızda. People nə deməkdir? Bir şəxs mənası var, bir əhali cəmaat. Şəxs mənasında o cəmlənə bilirdi, bəli, bilirdi. People-dan sonra S gələ bilər. Bəs onun positive voice-i necə olacaq? Apostrof. Bəs yaxşı, bəs yaxşı. Mənim əhali cəmaat mənamda necə olacaq? Baxan o da budur. Aydındır, guys. People-dan sonra S qəbul eləmir, apostrof S-ni qoyur. Sadəcə və sadəcə bir qaydadır. Qaydadan kənara heç bir şey tıxmır. Yenə olduğu kimidir. Prosta. People sözü yadımızdan çıxması deyəməm olacaq dedim. Aydındır, qayıs. Heç bir qayda pozuntusu yoxdur burada. Qayıs, başa düşdün? Yes.
Ela, perfect, perfect. Okay, o zaman çetirem hara? Çetir 10. rula. 9'uydu bu. 10. rulu deyim. Deməli, vahidliyi tək olan isimlərdən bəhs edəyəm. Vahidliyi tək olan isimlər deyəndə nə nəzərdə tutulur? Kimsə bilir, vahidliyi tək olan isimlər. Nəsə başa düşürsünüz, vahidliyi? Aydın, moon, sun, mother, sun. Başa düşdünüz nədir? Bye. Vahidliyi tək olan isimlərin, ölkə adlarının, bax bunları yazıram. Vahidliyi tək olan isim. Ölkə adları. Özüm böylə yazıram. Həm xəttim burada bərbad görür ona görə. Ölkə adları. Zaman anlayışı. Daha sonra. Hə, bunlar. Vahidliyi tək olan isimlər, ölkə adları və zaman anlayışı. Bu sözlər ki var, bu sözləri example atacağım. No worries. Bunlar ki var, bunların yiyəlik halı mütləq surətdə apostrof S-lə düzəlir. Example-ı sən fələməmsə qəndirə dedi, biləm, tuta bilmədim kimi deyən. Qay, səslər dedən tutuzdurabilməmişəm hələ, indi hələ ki, öyrənəcəm yəni səslərimizə, narahat olun. Deməli, yiyəlik adlarına, bunlara bir-bir deyim, vahidliyi tək olan isimlərə deyirəm. Artikl. Aha. Sky. World. Son nədir, qay? Sən nədir? Günəş. Mon nədir? Ay. Ay, world-da dünya. Dünya. Əhsən. Əhsən. Bunlardan sonra nə olacaq? The suns. Hara düşdü, qay? Apostrof S olacaq. Yes. Bəli. Ha, belə. Okay. Daha sonra dedim ölkə adları. Ölkə adlarına bir dənə ad deyin. Azərbaycan. Nəyə uzağa gedirik? Azərbaycans. Okay. Okay. Və zaman bildirən. Və zaman bildirənlər. Today. Yesterday. Everyday. Today, tomorrow, yesterday, evening, morning, afternoon. Okay, guys. Bunların istəyirsiniz sözləri mən... tamam, bir dəqiqə, mən sata testiz yazıram bunları, Nabat oradan rahat götürəm. Deməli, guys, sözləri mən yazıram, Nabat tərcümələrini deyəcək. Baxın, today, tomorrow, zəhmət olmasa sata baxın. Today, tomorrow, yesterday, evening, sonra bizdə var morning, 10 dəqiqəmiz qaldı, inşallah bir yerə qədər gedərik. Morning, daha sonra afternoon. Həmçinin buradan da öyrəndiniz də. Səhər-səhər oyandıq nə deyirik? Good morning. Günorta olduq, good afternoon. Axşama düşdük, good evening. Falan filan sözlər. Deməli, guys, baxın deyirəm. Today bugün, tomorrow sabah. Nabat göndərəcəm, narahat olmayın. Yesterday dünən, evening axşam, morning səhər, afternoon günorta. Onların good deyilən qabağındakı söz bizim, belə deyək də, xoş sabahlar, xoş günortalar, xoş axşamlar mənasına gəlir söhbəli. Aydındır, guys. Gəlin sizə buradan da bəzi sözlər deyim. Tutaq ki, guys, atıram. The suns, nə olsun, rise. Günəşin şüaları. The moon, ən çox düşən sözlərdir, guys, onları tutuna görə yazıq. The moon surface. Mənası nə deməkdir? Ayın səthi. Ayın səthi. Perfect. Deyirəm, Mondays. Mondays nə? Work. Meeting. Birinci günün işi. Yox, birinci günün işi. Hə, ola bilər, əlbəttə ola bilər. Elə bildim meeting deməksin mənasında. Hə, ola bilər. Məsələn, Monday's meeting. Ola bilər, əlbəttə, günün görüşməsi. Azərbaycan nature. Azərbaycanın təbiəti. Today's rest. Bugünün istirahəti. Falan filan. Yəni, sözlərimiz çoxdur, həddən artıqdır. Qaydalarımız çox qalıb, yə. Ona görə bir balaca sürətli getmək istəyirəm. Bir balaca, amma böyük maçı yazdığım hissəyə baxam. Hə, çata bilər yəsində. Tamam, bizdə nə gəlir, qayıs? Bundan sonra gəlir. Bura aydındır. Everything is clear. Yes. Okay. Daha sonra gəlirəm para. Rule 11. İnşallah Zoom-dan Google Meet-ə çətəndən sonra belə bir sıkıntımız olmayacaq. Burada mən cidən
bu 40 dəqiqənin sıxıntısı məni sıxır da əməlli başçı bir dəqiqə qalacaq, 3 dəqiqə qalacaq kimisində. Deməli, cümlədə 9-cu qaydamız. Cümlədə neither burada söz olur təbii ki, nor. Və bunun bir dənə qardaşı da var. Either or. O. Neither ilə nor. Neither ilə or, either ilə nor işlənməz. Bax, imtahan sualıdır. Ciddi deyirəm. Qəbulda bir sual elə bir sualdır. Yəni, o qabağın dərsidir, amma anyway. Yəni. Deməli, bu belə bir şeydir, guys. Deyirik ki, belə bir şey cümlədə işlənir. Və biz sizdən yəni hal tələb olunur. Necə olacaq? Deməli, bunun ilk öncə mənasını deyim. Neither nor ikisindən heç biri, either nor ikisindən biridir. Misal üçün yazıram. Deyirəm ki, I know. Neither gəlin elə buradakı şəxslərdən birinin adını seçim. Neither Gənirə. Misal üçün deyirəm, ha, yəni üst-üzə aldım. Nor olsun kim gördüm? Elvin. Tamam. Mənası nə deməkdir? I know. I mən. No bilirəm. Neither Gənirə. Gənirədən sonra bir apostrof, onların üzərinə apostrof S gəlir bu qaydanı izah eləmək üçündür. Nordur bu, nor, bu o hərfim mənim biraz böyük. Nor Elvins, okey. Mənası bilsiz nə olur, guys? Mən bilirəm, mən bilirəm. Bu artıq inkar cümləyə çevirir. Necə? Mən nə Elvini, nə də Gənirəni tanımıram. Yəni, burada no indi bilmirəm mənası, tanımıram. Aydın oldu. Bəli. Yəni, tuta bildik tema nədir. Yəni, neither nor, yaxud either ordusa, belə bir söz gördüsə, ümumiyyətcə. Deməli, burada qısa konkret apostrof etsiniz. Yəni, sizə bu dəqiqə, mən bu dəqiqə danışıq dərsi keçmirəm. Bu dəqiqə qramatika dərsidir, ora odaqlanın. Yəni, danışıqa çox tələsiniz. Onası da zaten ora gələcək. Burada əsas odaqlanacağımız məsələ neither nor, either ordan sonra apostrof etsin işləmək. That's all. Sonra keçirəm rule 11-ə, daha doğrusu 12-yə story. Aha, deməli, guys, apostrof S. Apostrof S, apostrof S yazıram. Sorry. Aha, bunlardan sonra, deyirəm, bundan sonra isim gəlir. Bundan sonra sifət gəlir. Sonra isim gəlir. Bundan sonra zəf gəlir. Sonra sifət gəlir. Sonra isim gəlir. Bunu soruşmayın, bu artıq başqa bir mövzudur. Bura gələcək inşallah, bax bu gələndə. Buranı isim sifət balına baxın, amma əsas lazım olan apostrofudur sizə. Bu qayda necədir? Görürsünüz, apostrofes, apostrofes, apostrofes. Bilin ki, apostrofesdən sonra isim, apostrofesdən sonra sifət, say, isim. Burada say da ola bilər, ha, yəni. Ola bilər, sizə sifətdir, ola bilər. Burada deyinləyin. Sifət say sorum isim, yaxud zərf sifət isim. Bunların işlənməyi düzdür. Misal üçün atıram. Tom, Tom yazaq. Tomun novel nədir, guys? O gün novelist demişdim, novelist. Nağılı, Tomun nağılı. Nədir, hekayəsi. Hekayəsi. Daha sonra yazıram. Tom's interesting published novel. Nə istəsəz yaza bilərsiniz. Published yazaq. Publish nədir, guys? Sərc olunmuş. Bəli, sifətdir. Aha, Tom's published novel. Aydın oldu, yəni nə demək istəyirəm? Buna da zərf də yaza bilərsiniz. Zərf bir dənə bura newly artırsaz. Newly nə deməkdir? Yeni. Bəli, bəli, bəli. Yəni, yeni deyil əslində. Yeni sifətdir. Burada, ayda, qaç söz yadından çıxdım. Tezlik mi? Aha, tezlik yox, bir cədəqə. Yəni, yeni sözümü sifətdir, izah edə bilirəm. O sözü orada demək düz deyil. Bir cədə saniyə, sorry. Aha, təzəliklə, recently də, recently mənasına gəlir. Yəni, yenilikdə buraxılmış kimisindən gəlir, va belə. Yəni, yenilikdə buraxılmış kimisindən gəlir. Daha sonra, Ram qayısı, kimsə söz dedi. Vaxtımıza nə qədər qalır? Yenicə, yəni. Yenicə, aha, yenicə. Yenilikdə dedim, yenicə, bəli.
İndi isə guys, bizə lazım olan, bizə lazım olan həm isim, həm feildə olan sözlər var ki, yəni əgər bunları belə deyək, cümlədə gördünüzsə, bu sözləri cümlədə gördünüzsə, sonunda ed olan sözlər varsa, bu sözlərdən əvvəl gələn sözlər mütləq surətdə isim sayılır və 90% yiyəli haldır. Bilirəm, biraz qarışıqsın oldu. Gəlin onun, buna not deyirəm, buna rule deməyəcəm. Misal üçün deyirəm, baxın, cümlədə is, hələ bunları keçməmişik deyə, heç səntimirəm bu barədə, is, was, has, does, nə bilim, will, shall, artıq shall işlənmir, amma hər ehtimalda yazdım, are, were, have, bu sözlər ki, var, bunları cümlədə gördünüz. Bunları ki cümlədə gördünüz. Həz yazmışam. Bunları ki cümlədə gördünüz. Və bunlardan sonra belə bir şey deyək də. Misal üçün cümlə yazanım, cümlədən başa düşün. Tutaq ki yazıram Ted, apostrof S qoyuram, sonra left yazıram, sonra our house yazıram. Sonra yazıram Tom, apostrof S qoyuram, right yazıram. Burası qarışıq gələcək, guys. Yəni, elə də çox burada narahatçılıq yoxdur. Çünki bunları keçəndə cə anlayasız. Saving yazıram. Saving by him yazıram. Bu dəqiqə tərcüməyə çox ehtiyacımız var. Amma hər ehtimalda izah eləməyə çalışacağım. Deməli, baxın, guys. Bir dəqiqə vaxtımız qalır. Tamam, izah eləyim bunu. Ondan sonrası qalır artıq. Bu da gələn dərsində inşallah. Deməli, guys, bunu izah edirəm. Baxın, Ted left our house. Buradakı apostrof S yiyəli hal deyil. Niyə? Apostrof S-dən sonra feil gələrsə, mütləq surətdə bilin. Bu, 100% əmin olun ki, ya izdir, ya vozdur, ya həzdir, ya daz. Daz yox, is, həz, vozdan biridir. Aydındır, guys? Yes. Left nə deməkdir, guys? Living-dir, tərk eləmək sözünün keçmiş versiyonudur. Keçmiş zaman. Vəziyyətini dəyişib. Tərk eləmək mənasıdır. Ted bizim evi tərk eləyib. Müəyyən bir müddətdir. Aydındır. Amma Tom's right, Tom'un sağ tərəfi mənim elə bir qorunmuş tərəfimdir. Hissəsi kimi gedir. Aydındır, guys? İzah eləyə bildiyim fikrimi? Onda apostrof S-dən gələrsə, onda izah olur. Necə bir dedin zəhmət olmasa? Deyirəm ki, apostrof S-dən sonra feed gələrsə, ya iz olur, ya voz olur da. O, düzdür. İz olur, voz olur, ya da həz olur. Böyük 90% ehtimalla həz olacaq. Amma bəli, iz vozda ola bilər. Yəni, indi o fail dərsinə keçəndə inşallah onu izah eləyəcəm. Yəni, aydın oldu, qayc. Deməli, apostrof S-dən sonra mütləq surətdə baxmaq lazımdır. Əgər gələn faildirsə, o